Mümkün deyil də indən belə. Öyrənmisənsə yazasan, öyrənməmisənsə yaza bilmirsən. Mən oradan Arasında öyrənmişəm. bir baxmaq. Hə, yəni o oturub indiyə kimi baxmamısan, hə? Baxmışam. Məsələn, bir iki dəfə dərsə QBS girdim. falan Rekorduna geçsin, baxmışam. O rekorduna baxmışam biraz. Onu nə etmək lazımdır? Bax o uşaq giz keçiksə eləmək lazımdır. Məsəl üçün bu texnologiya var, bu. Bunu bilirsən necə eləyirik? Biraz. Hə? Biz bunu keçmişik, praktikasını eləmişik. Hər şey eləmişik də bunu öyrənmək üçün hər şey eləmişik. Həm vertikal, həm horizontal, daha doğrusu horizontal, həm vertikal eləmişik. Hər cür variant eləmişik, dərsdə də eləmişik. Yəni onu dərs vaxtı öyrəndin. Öyrənmədin, sonradan da gəlib öyrənə bilərsən təbii ki. Amma final task yazırıq axı biz. Onu hər cür yaza-yaza gəlib öyrənmək biraz çətindir. Vaxt çətin deyil, vaxt aparır. Vaxt tapar. Mən onsuz da bir həftə vaxt yox. Hə. Dördüncü gün. Varı məktəbə də gedirsiniz axı. Orası da var axı. Mən ona görə indən vermək istəyirəm. Dördüncü gün hazır olmalıdır, bazar günü. Bazar. Bazar günü. Dördüncü gün elə belə. Dördüncü gün baxacağıq. Nə vəziyyətdə? Hə. Hə, ssenari necə olmalı? Bax, siz deyək ki, bu Figmadır. Deyək ki, Figmadır. Təbii ki, Figmadır. Deyək ki, Figmadır. Sizdə də burada məsəl üçün məhsullar var. Bunun bir dənəsini kliklənəndə bunun single page deyirik biz buna. Single page nədir? Məlumatlar. Bəli. Bunun öz həmən imenli bu telefonun, yəni telefon olmasa hər hansı bir məhsul olsun, yaxud maşın olsun. Onun haqqında məlumatdır. Bəli, bu heç olmasa bir dənəsi işləməlidir. Bizə lazım deyil bunun hamısı işləməyə. Hamısı olsun, amma içərinin bir dənəsi işləsin. Bax, siz belə göstərirsiniz ki, hə, bəli. Mən kasa qazandım. Onu Serverləri pisdir. Saytda çox şey var uşaqlar. Mən Gəl baxaq. Yo, donmasına görə demiyorum. Ümumiyyətlə yəni. Bax, bir dənə hard refresh verəm. Maraqlı hiss edirəm. Empty cache verirəm. Bir dənə buradan network-a giririk. Bunda bir şey yox. Network-a giririk. Görək neçə mindən sorğu gedir. Bunu silirəm. Hard reload verirəm. Buna bax, arxa planda gör neçə yerə sorğu gedir. Bu yetim hələ belə işləyirsə, bunu atasına rəhmət. Buna bax. Mən bu hər bir Buna bax. insanın girdiyi şey göstərir. Yox, Yoxsa yox. Bizim tək biz ana səhifəyə giririk. Neçə yerə sorğu Bu tək gedir. ana səhifədə. Hələ bu sadəcə bizim üçün. Sadəcə Aha. bizim görünür. Onun da nə- Gör anlıq gör neçə min 100 dənə adam girsə nə olar? Başa düşürsən? Şəkəri sayt. Çəkmir yəni 100 o təbii ki serverlər Belə yaradılıb ki, çəkməsin bu sayt. Yəni yaradılıb deməyək. Yaratmalı. Yaradan. Yəni bağlanırsınız. Bunu kimi istəyir məsəl üçün? Bu çətin dediyimiz tiplərdəndir kontakt. Qarışıq deyil. Hə? Çox qarışıq deyil. Nə oldu? Nuş qorxdun? Mən şəşdə baxsam da. Okey. Figmada olur mu? Tapamam. Başqa bir səhifədir də yəni. Tam Hasanda yazır. When Başqa bir səhifə, vəsio, başqa şey deyil. when Lazım deyil. click it, sonra ona oxumaq. Anladım. Səhifədən səhifəyə keçməkdir də. 16 endirmək. Bu saytda başqa cürdür o tema. Əslində başqa cür deyil, yenə eyni şeydir. Səhifədən səhifəyə keçmək. Şəşdə şey qoymaq olmur. Nəydi adı? Şey, İstəsəniz 2 dəqiqə yaza Link bilərəm. qoymaq olmur şey şəşdə. Şəklə, niyə olmur ki? Olur. Hər şey olur. Şəklin üstünə bir dənə çəksin. Mənim Şey qoyma. iki- Boşluqları spam elə ora. Mənim indi iki Bax. Üstünə link qoy. Səhifəyə səhifə. Şey yapışdırdım bir dənə kodda. Mən də göstərir şeyi, yüksək performans. Hə. Komut sisteminə bir dənə kod var idi. 100 pound satdım. Yapışdırdım o komut şeyini. Yəni performansı çevirdim. Belə eləyək. Bax bizdə deyək ki, bir dənə bura H1-lə yazaq ki, main page deyirəm. Bu əsas səhifəmizdir güya. Məndə deyək ki, başqa bir səhifə də var. Məsəl üçün products .html. Düzdür? Bu başqa bir səhifədir. Burada da deyək ki, nə? Burada deyək ki, H1 ilə, H1 başlıq atmaq üçün bu arada. Burada olsun products. Siz burada məsəl üçün A təqi ilə deyə bilərsiniz ki, bura kliklənəndə getsin bura. Məsələn, bura deyirəm ki, bura haradır? Products go to home. Go to the police station. Mənim sizdə kod yazmasında o şey var idi, Orxan Abduşah var idi. Mən nə bilim, o qura uşaq var. Mən düymələri niyə elə bərk vurursunuz? Əsəbləşib. Yox. Onda daha yaxşı basılır. O düymələrdə yazım gəlmir. Vəsə, oldu səhifədən səhifəyə keçmək. Bu qədər asan. Arxada da iki dənə səhifə var. Tabla açılsın eləyə bilərik. Qəşəng, nə qəşəng sualdır. Yeni nə? Yes, əlimizdədir. Target blank verir, yeni tabda açılır. Söylə bir dənə bu. Hə? Gəl sən burada yazaq. Target deyirsən. Böyle kodla, nə var firmanı tamam. O sual hardan ağlıma gəlir? Bu ancaq bir proqramistin ağlına gələ bilər. Ben size şu programı gizli. Eləmə də sən də daha. Yeni səhifədə açıldı. Özellikle cihaz mı? Yeni səhifədə açıldı. Nə? Çox Nə qəşəng qədər sual. seçə bilərik. Random olan şey. Qəşəngdir. Hə. Ramon. Sen Ramon Ben Ramon oldum. Müəllimim kim hansı sayt yazacaq? Vəsə, heç nə. Gəl indi onu qərarlaşdıraq. Müəllimin bütün çəkiliş olmayacaq. Həqiqətən. Eyni şeydir. Birinci sayta baxaq, birinci sayta baxaq. Airbnb. Qəşəng sayt idi. Airbnb. Bu hansıydı? Ən birinci. Yaman silir. Ha, Airbnb kimi düşün. Allah sistem bir yerə mən. İstəyirdi? Yox, istəyirdim, yox. Hə, istəmirdi. İçimə dammış çıxıb düşəcəm. Adı nə idi onun? Airbnb. Hansı sayt? Ha, link atıram sənə. Ha. Hansı sayt idi kimə çıxdı? Hə. Ev almaq saytı. Airbnb. Ev alma saytını mən yazacağam. Qonaq saytı. Ev almaq deyil, ev kirayə eləyən, o xidməti göstərən. Qəşəng sayt. Bəxtin gətirdik qəşəng saytı. Adı necə yazır onu? Bir dənə Airbnb. Allah bunu mən üçün, Allah bunu mən Uber üçün. kimə gəlir? A, I, Uber kimə düşür? Airbnb. Əli Uber. Ciddanmış. Yalandan deyir, tam. Dammış. Tamam. Qurandan çaldı sözü. Mən ürəkdə dedim normal. Mən rəbə həqiqətən Mən də mənə şey düşəcək, apart düşəcək məncə mənə. Oradan da Uberə girək. Sonra Mən demək bu ki, axtarış sərcəsini söndürmək istəyirəm. Nə yapmasın? Necə bilmirəm. Mən də var. Yazdıqlarım axtarışa qarşı siləndə də axı olsun olur. Mən bu şəkil screen eləyə bilərəm bu şəkilləri. Sən Google-a girməsə yazıqlar axtarış sərcəsində Mən bu şəkilləri screen eləyə Mən bilərəm. dayansaq yəni. Bir kərə məncə var. 100% mən düşəcək. Sonra.